mi? Tüstürürler. Baba, beni ile de misafir atır. Güven beni tanıyır. Hem koştum ne danışacaksan benimle diye ölürüm. Yok ama hayatta tıtın ol 61. Benim neyime iste yatırsan. Ben birden kesen misafire koşmuş ha. Ölürüm mi? İlemiyken de. Ne oldu onu diyende? Ha ne oldu onu diyende? Ha, onu diyende ne oldu ha? Çıtıran kişi başka ne oldu onu diyende? Evindekinden bir haberler geldi yine. Arvadı paylayanlar. Siz bilmirsiniz ki evde anasına bacısına hürmet koyan heç burada qəybət olsa ona qəybə demir ki. Mənim qaydar anama bacıma deyir qəybə anam bacıdır. Deməli sizdəkilər də qəybədir. Yo, peki səhv deyirəm. Xoşunuz gəlir atıb yaşamaqdan. Peki xoşunuz gəlir axır vaxtlar artıb. Moddadır, dəbdədir bu dəqiqə. Bir şey ki, adam ölür, altına ağzınıza gələni yazırsınız, Allah rəhmət eləsin sözündən başqa. Görürəm, yuvarada Allah rəhmət eləsin yazanlar da var. Görürəm, ölüyə bir dənə ağzınıza gələni deməmişsiniz, şükür Allaha, ölüyə də deyirsiniz. Allaha min şükürlər olsun. Hər şeyə söz tapıb danışırsınız siz. Hər şeyə. Hamınız istedadlısınız, maşallah. Yoxdur da sizdən. Gedib araşdırsam cındırından cürürükürü. İt kimi, süley kimi qalıb ortalıqda onun bunun həyatına müzakirə bildirir. Ölürəm yoxam həyatda. Məni məndən alır da, məni məndən alır. O gün yaz, kim ölüb ki? Az özün öldürməmişdi ki, Allah rəhmət eləsin. Yazdılar ki, diagnozu qoydular ki, borcu var, borca görə özünü öldürüb. Bunlar bilirlər. Ölülərimiz varsa Allah izah eləsin. Hələ də araşdırıb tapa bilməmişsinizsə niyə ölüb? Zəhmət olmasa paylaşın, yorumda yazacaqlar. Biləcəksiniz ki, nəyə ölüb. Və yaxud da nəsə bilmək istəyirsiniz, sevgilinizi, adınızı, nəyinizi alacaq, almayacaq. Video paylaşın, yazacaqlar altdan. Alacaq yoxsa almayacaq. Bilirlər bunlar. Hamısı da ərsizlər, məndən bitəb, belə yarım yanlarda yorum yazacaqlar. Ha. Bir dənə yarıyan yazmayacaq. Hamısı yarım yanlar. Özləri bir baltaya saftırlar, camata şey eləyəcəklər. Bildirəcək, fikir bildirəcəklər orada. Nədir, nə deyir? Salam, ekran tıklayın zəhmət olmasa, ölürəm. Zaurun verişində dedilər ki, evli bir qadın gəzirsə, ona görə öldürüb özünü. Hə, diagnozu qoydular, yəqin dirilib deyib gəzirəm. Ondan sonra ölüb. Ölürsünüz də haqqa girmək üçün. Ölürsünüz yemək yeməkdən çox haqq yemək üçün bəzilərimiz. Sıçmursuz, on bunun həyatına burnunuzu soxursuz ki, görək kim harda, nə yiyir, nə içir, nə sıçır, gedər yalıyaq. Ölürsüz, özünüzdən başqa hamı maraqlıdır sizə. Kefli çox sağ ol. Ölürsüz, kül sizin başınıza. Ölməyəcəksiniz, siz. Sizi qəbrə qoyub dalğızca danışmayacaqlar. Ağzınıza da sıçacaqlar, darıxmıyor. Sizin o yazdıqlarınızı sizə yazacaqlar. Heç darıxmıyor. Yaxşı, onu başa düşdüyü borcudan ölüb. Onu bildiyi. İndi hamının borcu var. Kişinin borcu var. Nə var ki burada? Mənə bax. Yaxşı, bəs. Bəs. Yaxşı kişidir ki, yaxşı kişidir ki. Sağ olsun yenə. Gedib pis yollara düşüb qazanmayıb. Borcu olub, öldürüb özünü. Allah kömək olsun, Allah rəhmət eləsin. Eybi yox. Eybi yox. Bəs yaxşı, bu başı kəsilən qadın. Necə diaqnoz qoydunuz ki, ərinə xəyanət eləyib? Özü dedi sizə. Yoxsa əri öldürən hər bir qadın xəyanət olmalıdır. Xəyanət olunmalıdır ki, əri öldürsün. Başı xarab olub öldürə bilməzlər, beyni çölüb öldürə bilməz, gic olub öldürə bilməz. Belə başı çönər, birdən başdan xarab olar. Nəsə istəyər, verməz, eləməz, onu da öldürə bilməz. Gərək xəyanət edək ki, öldürə. Vallahi içindir xəyanət edənlər öldürmürlər. Atıb yaşayırlar. O qədər gözü ilə görənlər var ki, gözümlə görmüşəm. Azdır bəyəm. O vaxt idi, indi azdır xəyanət üstü arvadını vurub öldürən. İndi özləri göndərir ki, çıx apşaka pul gətir. Cəmatın kişiləri bəziləri evdə oturur, anası çöldə süpürgə çəkdi, eyni şeydir də. Arvadları qoyub çöldə əyləndə tumuşları görsər, eyni şeydir də. Xəyanət eləyəndə incəyəcəklər. Bəlkə evdə otuzdurub deyib ki, sən otur, mən qazanım. Gəlib görüb xəyanət eləyib, xətrinə deyib.
İnciyere bir de. Bütün gün işleyir arvat da çöl, şey evde. Daha indikilerin bəziləri kıçın koyup kıçın üstü oturup arvat işleyir. Neyin əməldi bədbaxtın kızı? Hazıra nazir yaşamadınız da. Ekran tıklınsız Allah. Qınamağa yaxşısınız. Liboy kişi boşanır yığır arvadına. Bilsem ki mənim adımı batıran necə hərəkət edilsən. Gəlib başıfı kəsərəm. Ki bastırmağımı dalıcaya. Qaşqal da. Hani kişi olsaydın arvadımı saxlayardım. Bunun verdiği siparişə bax. Xiyar oğlu xiyar. Ölürəm yox ama hayatta. Qaşqal da. Bilsə ki buna adına söz çıxardırlar. Əbdül oğlu Əbdül. Siparişə bax hələ. Səndən çıxdı da o, sənliyi döyür. Gid düşündən məşğul ol. Qaşların batasqret roluna oxşuyur. Sən Allah gülüm xətirvə dəyməsin. Sən Quran, iki sən başıva. Araşdırsan borcu xərci başından aşır. Bir dəqiqə 5 manat pul axtarır, gəlib burada mənlə zarafat edir. Bu evi yerə soxum sən. Zarafatına bax, qaşların batasqret roluna oxşuyur. Yorumlar tək məndə yoxdur. Çıx çölə get super VPN yüklə gəl. Səhərdən deyirəm ağzım yapışdı yerə. Arada bir mənə keçik atır.